Yəng Özbekistanda el əziz, insan əziz, şairə Səyyarə Səməndər. Bu vətən deyib necanlər, keçmədi öz canıdan, tınç və fəravan küllər düşməgəndir asmandan, şu vətəndə ne vardır, əsl əziz insandan, Yəng Özbekistanda el əziz, insan əziz, ana yurtun bağrində keçkən hər bir an əziz, dengiz dəyin çaykalıb, turgan zəmin dəvran bu, Gahıda bir aman bu, gahı ise aman bu. A gahlikni dilide tumar etken zemin bu. Yengi Özbekistan'da, el aziz, insan aziz, ana yurtun bağrında, keçken her bir an aziz. Ger özingden keçmesen, bu yurt bulmagey abad. Bu yengi imaretler, asan bulmagey bünyat, öksigen küngillerini, eytin kim eylegey şad. Yengi Özbekistan'da, el aziz, insan aziz, Ana yurtun bağrında, keçken her bir an aziz. Yengi Özbekistan'da, el aziz, insan aziz. Kayda insan azizdir, şunda el aziz bolgay. Hayat ham güzel bolgay, feravan laziz bolgay. Seyyara bu zeminin, köksü nurlarga tolgay. Yengi Özbekistan'da, el aziz, insan aziz. Ana yurtun bağrında, keçken her bir an aziz.